Darıxıb yanına gəlmişəm ana. Biraz yorğun, biraz susqun, biraz tək. Üstümdə illərin tozu, torpağı. Durmuşam qarşında baş aşağı. Sənin böyütdüyün sakit uşağı yollarda, illərdə salıb itirib. Üstünə əli boş gəlmişəm ana. Üzünə baxmağa üzüm qalmayıb. Deməyə bir kəlmə sözüm qalmayıb. Taqətim qalmayıb, dözüm qalmayıb. Sinəmdə qara daş gəlmişəm ana. Bəsləmisən canla məni. Öldür, amma anla məni. Susma, dalaş, danla məni. Yanına gözü yaş gəlmişəm ana.